Görürsən nə günə salırlar bizi? Gördünüz nə günə saldılar bizi? Haqqın, ədalətin qalmayıb bizi. Ayrı-ayrılıqda hər birimizi didib, parçalayıb, məhv edəcəklər. Şüb çəkilməyək hərə bitnə. Gəlin birləşəyin vətən naminə. Gəlin birləşəyin vətən naminə. Nəyin davasını edirik görən? Onsuz da dağılıb məhv olur vətən. Axı bizdən gedir yox olan, itən. Sarılaq bayrağa tapınaq iminə. Gəlin birləşəyin vətən naminə. Gəlin, gəlin birləşəyin vətən naminə. İgidlik tarixi yazaq bir yerdə. Amansız olağın satqın, namərdə. Birlik olmadıqca çarə yox dərdə. Gələn nəsillərə olaq nimunə. Gəlin birləşəyin vətən naminə. Gəlin, gəlin birləşəyin vətən naminə. Böyüklük odur ki, səhvini anlayıb, geri çəkilməyi bacara bilsin. Haqqı deyənlərin yanında olub, onlarla birlikdə ucala bilsin. Xeyir verməyəcək öfkədən deyil, xilaskar ağıldan güc ala bilsin. Son verək nifrətə, son verək kinə. Gəlin birləşəyin vətən naminə. Gəlin birləşəyin vətən naminə. Lənətlik şeytandır bizi dəyişən. Günahkar deyilik nə sən, nə də mən. Öldür içindəki iblisi həmən. Dönəyin Allaha, imana, dinə. Gəlin birləşəyin vətən naminə. Gəlin barışağın vətən naminə. Birgə vuruşağın vətən naminə. Birgə vuruşağın vətən naminə. Salam dostlar. Azər Efirdim canlı yayımını davam etdirir. Bu artıq bugünkü canlı yayımızın 3-cü hissəsidir və burada mən istəyirəm ki, sizə təqdim edəyəm tariximizin, yaxın tariximizin araşdırılması ilə bağlı bir söhbəti. Mirəl Əkbər Səmidov artıq bizim efirdə çıxış eləyibdir. O, rəhmətlik Yaqub Rzeyevin xalq arasında Qatır Məmməd Ala Yaqub kimi tanınır. Onun dəstəsində döyüşübdür, komandir olubdur və sonra da 93-cü İsrail dövlət çevrilişində üsyançılara qarşı dirəniş göstərmək istəyən dəstənin içində olub. Bu barədə məlumatlar verib, Dadaş Rzeyevin xəyanəti ilə bağlı da o məlumat veribdir. O gün zəng elədim, xeyli var, 1-15 yumundan qabaq. Biz zəng elədik, danışdıq, söhbətləşdik. Dedi, yeni məlumatlarım var, xalqıma sözüm var, istəyirəm yenə çıxam efirə. Söhbətimizi mən lentə almışam, xeyli vaxtdır. Sadəcə olaraq bu son hadisələr imkan vermək ki, biz xeyli diqqətimizi yayındırdı. Amma mən yenə də qıssada olsa, bu verilişlərin qədrini bilməyən, qiymətini bilməyən, əşi bu nəyə lazımdır, bu keçmişi nəyə qurdalıyırsınız, indidən danışın deyənlərin nəzərinə bir şey çatdırmaq istəyirəm. Təbii ki, biz indidən danışmalıyıq ilə bizim əsas vəzifəmiz budur, amma bilməliyik ki, bu indi deyilən şey o keçmişin üzərində qurulubdur. Bizim narazı qaldığımız bu indiki hakimiyyət məhz o vaxt baş verən hadisələrin nəticəsində formalaşıbdır. Ona görə də bu zülümdən, bu bəladan, bu faciədən xilas olmaq üçün biz bu bəlaların əsl səbəblərini bilməliyik. Biz bunu bilməsək, yəni xəstəliyin səbəbini bilməsək, onun müalicəsi olduqca çətin olacaq. Ona görə də əziz dostlar, sizdən xahiş edirəm, bizim bu söhbətləri paylaşın və onu da yeri gəlmişdən qeyd eləmək istəyirəm ki, Azərbaycan hakimiyyəti onun taxtına yaxınlaşan təhlükəni hiss elədikcə indiki kimi o isterik hərəkətləri artacaq. Təkrar eləyirəm. İlham Əliyev və onun ətrafındakılar hakimiyyətlərinə məhz Azəri Freedom'un son 3 ayda göstərdiyi fəaliyyət nəticəsində təhlükənin daha çox yaxınlaşdığını hiss elədikcə, taxtlarının silkələndiyini hiss elədikcə, bu işlerik, bu dəliyanə hərəkətləri artacaq, sağa sola qapacaqlar, gəmirəcəklər öz ayaqlarını və müxalifətdə
televiziyalarda, jurnalistika sahəsində, Avropada, Asiyada, Amerikada, bilmirəm, hər arada gizlətdikləri, amma çox bir bundan sonraki zaman üçün partladılması nəzərdə tutulan o minaları biz partladırıq və onları da partlatmağa məcbur edirik. Bu qətiyyən sizin narahat edilməzdir. Bu olduqca bir təbii prosesdir. Mən başa düşürəm, mənə zəng edən vətəndaşları mən gözəl duyuram, gözəl anlayıram, inanın mənə. Baş verənlər sizin kimi məni narahat edir. Amma siz, niyə bu narahatçılıq sizdə daha çoxdur? Çünki bu baş verənlərin səbəbini və bunun nəticəsini siz görə bilmirsiniz. Çünki bunları quran siz deyilsiniz. Siz sadəcə olaraq bir oyun gedir, o oyunu kənardan belə müşahidə edirsiniz. Getmişsiniz böyük bir teatr zalına, səhnəyə baxırsınız, siz ancaq səhnədə olanları görürsünüz. Səhnədə baş verənləri, orada iştirak edən aktyorları, artistləri görürsünüz. Amma onun arxasında, pərdə arxasında bu tamaşanı quranların və onların məqsədlərini görmürsünüz. Ona görə də narahat olursunuz. Heç narahat olmağa dəyməz. Bu tamaşa mütləq müsbət qəhrəmanın, təkrar edirəm, bu tamaşa mütləq və mütləq müsbət qəhrəmanın, yəni sənin xalqın, Azərbaycan xalqının qələbəsi ilə başa çatacaq. Heç narahat olmağa dəyməz. Bu bir təbii prosesdir. Sel gələndə həmişə qabağında çöp-çöp gələr, zirzibil gələr. Çox lilli olar sular, burulğan olar, çox təhlükəli olar. İndi Azərbaycan hakimiyyətinin üzərinə çox böyük bir sel gəlir, xalq seli. Onun qabağında belə zirzibillər də olacaq, köpüklər də olacaq, boşboğazlar da olacaq. Narahat olmağa dəyməz. Amma bir şey əmin olun. İlham Əliyevin taxtını başına uçurana qədər bu yoldan döndü yoxdur. Buna hamı arxayın olsun. Yetər ki, sabit qədəm olaq. Yetər ki, bir-birimizə inanaq. Yetər ki, əl-ələ verək, birlik olsun. Bir xalqın qələbəsi, bayaqları hörmətli Aqil Səmədbəli dediyi kimi, həm də onun birliyinə keçir, onu hamı bilsin. Bir olan xalqa qalib gəlmək mümkün deyil. Ona görə bu rejim bizi yerliçiliyi, yetim mənsubiyyət, müxtəlif əsaslarda daim parçalanmaq istəyir və bu gündə məhz onun peşindədir. Onun peşindədir ki, parçalasınlar. Amma bayaqları bir mövzu başlamışdım. Dedim, Naxçıvanlara burada müraciət edəcəyim. Mövzu dəyişdi deyə o müraciəti vaxtında eləmədim. Amma indi məqamıdır deyə mən burada bir müraciət eləmək istəyirəm. Azərbaycan hakimiyyəti dedim, hakimiyyət təhlükəni daha çox duyduqda, dərisini bu təhlükə yandırdıqca daha da başını itirəcək, özünü dəli kimi aparacaq, sağa sola hücum eləyəcək. Niyə? Çünki onlar bilmirlər mən kimə. Dostlar, əz əvvədənələr. Onu mən sizə bir məlumat verim. O günlər hakimiyyətin içərisindən bir nəfər mənə xəbər göndərib ki, ay qardaş, sən neyin insan ağa? Bunlar bir-birini öldürürlər. Sən kimin adamısan? Sən kimin adamısan? Əslən vətənilər. Bunlar indiyə qədər Qurban Məhmədov kimi belə bir adam görməyiblər. Bunlar axı vədiş ediblər ki, ancaq kimlərsə pula işləsinlər, kimisə vəzifə ilə həvəsləndirsinlər, kimisə malı ilə, mülkü ilə bilmirəm, kimisə qadını ilə, qızı ilə, baldızı ilə şantaj eləsinlər və s. Bunlar belə şey vərdiş eləyiblər. İndi birdən belə sizə arxalanan, xarqa arxalanan və Allahını arxayın olan bir Qurban Məhmədov çıxıb ortalığa danışır özünə. Və buna görürlər ki, bu adam danışdıqca, bu Azərəfirə də baxıcılar, bu baxanda izləyənlər artdıqca, Bakıda cəmat başlayıb dərbənməyə belə. Dingildəməyə, xalq dingildir. O dingiltinin səsi bunların qulaqlarını narahat eləyir. Ürəklərin, beyinlərin narahat edib. Bu, bunlar düşünməyə başlayırlar ki, bu kimdir? Dostlar, heç narahat o biləmi? Mən xalqın içindən çıxan xalqın bir nəfəriyəm. Və çox tezliklə sizdə hamınızı, bütün klanları, o heç bir fərq qoymadı, narahat olmayın. Qandallayıb, İləməliyibin başlığı altında qoyacaq Kürdəxaniyə. Heç narahat olmayın.
Amma nə bacarsız eləyin. Oldu mu? Mənə qarşı, bizim televiziyaya qarşı nə bacarsız eləyin. Əslən vətənlər birazdan bunlar o əsas raketlərin otağı saracaqlar. Hələ ki, o bəziləri orada-burada gizlənirlər. Bəziləri cəmillərin, gültəkinlərin arxasında gizlənir. Bir çoxları da daha dərinlərdə gizlənir. Onu bilərsiniz, birazdan hakimiyyət özünün əsl murdar sifətini göstərəcək. Amma bu mənim bir vecimə də deyil, onu bilərsiniz. Mən bu hakimiyyətin boğazından yapışıb, o gözəl bir sürət hazırlayıblar, minələri patladacaqam. Bax, onu əmin olun. Mütləq, birazdan o taxtın altındakı minələr patlamağa başlayacaq. Hakimiyyətin öz içindəkilər. Gözəl bir situasiya yaxınlaşır, bir payız axşamı yaxınlaşır. Bunlar istəyirlər ki, o payız axşamının ömrünü uzatsınlar. Dostlar, ona görə də ehtiyatlı olun. Buradan da Naxçıvanlara yox, özür istəyirəm. Yalnız Naxçıvan ziyalılarına müraciət edirəm. Ya da yox, qalsın, bu müraciəti mən sabah edərəm bir sujetlə bir yerdə. Dostlar, əziz həmvətənlər, indi isə söhbətimizi sizə təqdim edirəm. Xahiş edirəm, diqqətli olun. Deməli, nədir vəziyyətimiz? Biz Mirəl Əkbər Səmidovundan bir veriş hazırlamışıq. Söhbətimiz var. Buyurun, qulaq asın ona. Salam. Əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Azər Efirdim öz araşdırmalarını davam etdirir. Tariximizin qaranlıq və şübhəli səhifələri və hadisələrlə bağlı. Qonağı Mirəl Əkbər Səmidov. O artıq sizə bizim ekranlardan tanışdır. Mövzumuz da bəllidir. Mirəl Əkbər bəy, salam, xoş gördük sizi. Salam əleyküm bəy, mən də sizi salamlayıram və tamaşaçıları salamlayıram. Buyurun, efir sizdə. Sağ ol. Mən bir dəfə bu sizin ekran vasitəsilə çıxış eləmişdim. Keçmiş döyüşçüyəm, bir də özümü təqdim eləməyə ehtiyac yoxdur. Yox, eləsəz yaxşı, çünki bizim kanala hər gün yüzlərlə, minlərlə yerinə tamaşası qoşulur. Ona görə də özünüzü təqdim eləməyiniz vacibdir. Mən Qarabağ döyüşçüyəm. Əslən Sabirabadlıyam. Sabirabadın Surra kəndindənəm. 90-cı il dekabr ayında biz Sabirabad rayon xalq cəbhəsinin adından döyüşmək üçün Ağdam'a getdik. Ağdamdan bizi göndərdilər Yağub Rızayevin, rəhmətli Yağub Rızayevin dəstəsinə. Onda adam demək olar ki, biz idik. Birinci onların dəstəsində biz olduq. Bizdən sonra kimlər gəldi? Bunu danışmışam. Ehtiyac olsa baxa bilərlər kimlərsə. Mənim əsas indi bugünkü deyəcəklərim məndən sonra bir dəfə Elbrus Mustafayev adlı bir oğlan keçmiş döyüşçü çıxış elədi. O dedi ki... Orada komandir batalyon olub mən biləndə. Bilmirəm. Komandir batalyon çox. O komandir adliyen ola bilərdi. Məsələ, hər halda komandir olub, elə deyək. Komandir ola bilərdi. Komandir batalyon olub kimlər? Böyük hərbistən, oraya düşdüm. Bəli, onlar komandir batalyon çox böyük. Onu bizim uşaqlardan heç kəs idarə eləyə bilməz. O vaxtı mən orada döyüşmüşəm. 89-cu ilin dekabr ayından 90-cı il yanvar ayının o yanvar 20-si yanvara qədər. Daha doğrusu 18-ci yanvarda mən oradan gəlmişəm Sabirabada. Mən çağırıblar, gətirdilər Sabirabada. Sonradan yanvar, 20-si yanvar hadisələr oldu. Sonra da biz ona gedmədik, bizə nəysə o vaxtı... Kimsiz o vaxt çağırmışdı Sabirabada? O vaxtı çağırdılar, gətirdilər bizi Sabirabada. Mənə o vaxtı Mirislam müəllim var idi, o gəlmişdi dalmışsan, dedi ki, biz ora lazımıq, Sabirabada lazımdır. Çünki tanklar gələcək Bakıya, o vaxtı tanklar gələcək, yollar tutulmalıdır, belə bir, o vaxtı biz gəldim, mən nəsə o vaxtı qayıtdım, gəldim Sabirabada.
Bəli, mən onu mən göstəriş vermişdi. Ay sağ ol. Rusun girmə imkanı var, ehtimalı var ona görə. Hamımız yox, o vaxtda hamımız yox. Haradasa 4 nəfər. 4 nəfər biz gəldik Sabirabada. Özdəki mən indi burdan demirəm, bilirsiniz, bir adam da gətmişdi gözümüzünə o vaxtı. Nəsə. Sonradan üstünə biraz keçdi, bizi məhkəmə elədilər o vaxtı, nəsə İnəgöl Sadı qoydular adımıza, nəsə ora bura. Sonradan mən ikinci dəfə getdim. Mən bir şeyi demək istəyirəm. Bir şeyi mən sizdən soruşmaq istəyirəm, bəy. Bir dəqiqə sözü yaddan çıxartmayın. Əzizən vətənlər, dəyər dostlar, mən istəyirəm buradan bəzi məsələlərə aydınlıq gətirəm ki, gənclik bilsin ki, bugün bizi daha eləyənlər kimlərdir, bunlar hardan əmrə gəldilər. Eşitdiniz də, Mirəl Əhbəy bəy dedi ki, o vaxt bizim adımıza inək oğursu adı qoydular. O vaxt Sabirabadda bir rəis var idi. Nəyik ki, o vaxtı bizə 2 il... O vaxt Sabirabadda bir rəis var idi, Mübariz Hüseynov, Qubatlıdan idi. Bəli. Qubatlının, səhv etmirəmsə, Tarolu kəndindən idi. Sabirabaddan Azərbaycan Xalq Cəbhəsinin Sabirabad rayon şöbəsinə bax, mən sədir idim. Bizim Sabirabadlı gənclər, elə adam var idi ki, 3-4 uşağını qoyub getmişdi. Mənim 5 uşağım var idi mən gedəndə. Bağışlasınlar, böyüklər bağışlasınlar. 5 uşağım var idi. Deməli, bu adamlar ailəsinin uşağını atıb getmişdilər. Qubatlıda, Tarovluda, Əyin kəndində ermənilərə qarşı səngərdə yatırdılar. Həmin o Qubatlıdan olan rəis arxada bizim uşaqları cinayətçi qaldırıb, onlara dana oğrusu deyirdi. Niyə biz uduzmuşuq? Buna görə. Çünki o vəzifədə olanların siyasi şuuru bu səviyyədə idi. Bugün də onlar hakimiyyətdədirlər, hamısı, bir nəfər kimi. Milli hökuməti yıxdılar, təzdən gəldirir hakimiyyətə. Bugün də onlar vətən deyəndə keçmiş SSR-ini nəzərdə tuturlar. Fikirə bunu hamı bilsin. Buyurun, davam edin. O vaxtı bizim uşaqlara hamısına deyək ki, 2 il icbari şikəstlər neçə manat maaşlarına tutulmaq şərti ilə, bu sizin yadınızda. Qaratəpədən oldu da uşaqların milli qəhrəman oldu sonra, mübariz. Qaratəpədən, sonra nə bilim, o da Yenikətdən, sonra bizim Surra kəndindən. Bilirəm, 7 nəfər idi. Bəli. Bəli, sizdən soruşmaq istəyirəm, o vaxtı bizi niyə sevmirdilər bu cəbhəçiləri? Niyə görməyə gözləri yox idi? Biz nə eləmişdik ki, bizi görməyə gözləri yox idi? Deyim də mən sizə, ona görə ki, biz xalq cəbhəsi olaraq Azərbaycan xalqına ayna tutmuşduq. Həm bizi görürdülər, həm də Ayaz Mütəllibovun, Vəzirovun hakimiyyətini, bu məmurlar və indi hakimiyyətdə olanları. Ki, xalq görürdü ki, biz onu qoruyuruq, xalq cəbhəsi ailəsinin uşağını atıb çöllərdə, dağlarda, dərsəngərlərdə döyüşə erməliyinə kətləri qoruyur, bunlar da rüşvət alırlar. Ona görə də biz istəmirdilər. Bu qədər bəsit. Mən bir şey bilirəm ki, biz o vaxtı pis iş görməyik, yaxşı işlər görürdük, çox yaxşı işlər görmüşdük. Amma bizi heç kəs görməyə göz yox idi. Bizi hər yerdə izləyirdilər. Mən yenə gördüklərimi sizin danışandan sonra yadıma düşür. Bu ələtdə olan vaxtı, güya biz orada Surət Hüseynovu qarşılayacaqdıq, o güya gələcəkdi bizim yanımıza, biz onları tutacaqdıq. O vaxtı bir mülkü formada bir adam tez-tez gəlirdi bizim yanımıza. Biz orada çox qalmadı. Bir 10 gün kimi ələtin qamışlığını aparıb salmışdılar bizi. Bir 200 nəfər uşaq olardı. 187 nəfər idi. Nə qədər idi? Komandiri də mən idi. Surətin adamları isə Navahi tərəfdən gəlib avtobusuna dayanmışdılar. Orada Stalova var, bilirsiniz. Onun yanında qalmışlar. Mən bir-iki dəfə gedim ki, mən gedib onların çoxu mənə bir müharibədə olan uşaqlar idi. İlham, Mehman, Şakir, rəhmətli yollar. Onlar mənə bir müharibədə olan uşaqlardır. Mən onları geri də qaytara bilərdim. Onlar məni çox istəyirlərdi. Onlar mənə doğrudan çox istəyirlərdi. Çox hörmətləri var idi. Heydər Əliyev qardaşı qardaşa qarşı qoymuşdu da onda. Heydər Əliyev özü vətəndaş müharibəsi hazırlayırdı. Elçi bəy də böhtən atırdı ki, güya sən demə vətəndaş müharibəsi olacaqmış. Qarşısını alıbdı. Halbuki Heydər Əliyev gəldi, mən istəyirəm xalqımız bunu bilsin. Heydər Əliyev gələndən sonra məhz
dördü gün hadisələrinə müdaxilə edəndən sonra həqiqi mənada vətəndaş müharibəsinə zəmin yaratdı. Bəy, o vaxtı mən doğrudan mən özüm istəyirdim ki, belə bir elə hərəkət eləyək ki, gedək onları orada əsir alaq, o uşaqların hamısı. Çünki o uşaqlar ora gələnlərin çox hissəsi elə gəlmişdi, yoldan yola, döyüşçü uşaqlar döyürdü. Amma çox var içərisində döyüşçü uşaqlar, yenə deyirəm, orada o üç nəfər, İlham, Şakir, Mehman, onlar mənlə döyüşdə olan uşaqlardı. Özləri mənə oradan yazılı göndərmişdilər, bir yazı göndərmişdilər. Mən gecənin birində istədim ki, gedəm onları, olan hamısını avtobusla birlikə götürən gələm. Mənə uşaqlar, Bakıdan bizə bir nəfər adam var idi, mən onu tanımadım, əvvəl-axır tanımadım. O icazə vermədi, dedi ki, lazım deyir, biz gözləyirik ki, Surətin özü gəlsin bu yoluna. Amma Surət heç harə ilə gəldi, heç o biz bilmədik, nə vaxtı gəldi, nətər gəldi, heç o bizim xəbər. Bizi aparıb qamışlığa, ələtlə Səliyan yoluna, bilir sonra, o qamışlıq yer var orada, körpü, o Şirvan kanal gəlib tökülən o yerə, orada aparıb saxlamışlar qamışın içində. Ayın 4-də biz eşitdik o radioda, o Xalid Qurbatov dedi ki, Tumbalı Moskviç var idi. Həmin Moskviçi mənə vermişdilər. O ələt dokunan, o dok belə bir şey, Derva Abrabatov işi kombinat. Oradan vermişdilər. Taxta emalı kombinat. Ay, sağ olsa. Oradan, ağac emalı daha doğrusu. Ağac emalı zavodu var idi orada. İndi o həmin yerdə şey qoyublar, nədir bu, təzə bu liman saldılar, port saldılar ora. O vaxtı biz eşdik ki, Heydər Əliyev gəlib Bakıya. Uşaqlar bu Qurbatovda, sonra Rafiq Günəşov, bunların adları mənim yadımdadır. Bağışda, mən bu Qubatov Xalidin dediyi Seyid, yəqin sən olmuşsan. Bəli, onların komandiri mən idim. O Seyid dedi ki, bəli, mən idim. Onların komandirləri mənim. Mənim yadımda əsas Rafiq Günəşov, onun familiyasına görə, soyadına görə bu Rafiq Günəşov mən yadımda qalıb, sonra onların heç birindən görüşə bilməmişəm mən. Onlar, içərisi məştəqa uşaqları var, Bakılı uşaqları var idi, onlar silahlarını vermək istəmədilər. Mən dedim ki, mənim ağzımdan çıxan belə bir söz oldu. Dedim ki, uşaqlar, Heydər Əliyev ya Əbülfəz Əliyev, İkisi də Azərbaycanlıdır. Mənə olmaz ki, hələ mən bir erməniyə sizin uşaqların içərisində var dedim. Mən heç var uşaqların içində erməniyə güllə atmaya, öz həmvətənlərimə gedək güllə ataq, onlarla müharibə eləyək. Bu uşaqlar doğrudan vermək istəmirlərdi. Onlar istəyirdi ki, çəkilək meşəyə partizan müharibəsinə. Mən, onlar deyə bilər, Xalid Qurbatov çıxıb deyə bilər. Surətə qarşı? Surətə qarşı, Heydər Əliyevə qarşı. Əsas Heydər Əliyevə qarşı. Surət adı yox idi. Surət onda surət biz, mən sizə necə izah edeyim ki, onda biz onları dəstə hesab etmirdik. Biz əsas Heydər Əliyevdən danışırdıq o vaxtı. Heydər Əliyev gəldi, biz qutardıq ona. Adın çəkmədi müharibənin. Biz müharibənin adını çəkmədi, döyüşməyən adını çəkmədi. Avtobusumuz var idi, paz avtobusu var idi. Mən uşaqları yığdım ora, sağ olsunlar, sağ olsunlar. Hamısı mənə sözümü eşitdi, hamısı. Əynlərində paltarları qaldırdı. O üst paltarlarını da çıxartdılar, hərbi paltarları. Şalvarları qaldı Vayenlidə, oturdular avtobusa. Mən oturdum bir nəfərlə, yadımda deyir, bəlkə də Xalid idi, mən yaxşı bilmirəm. Şu sürücü əvəzi oturdu, mən oturdum yanında. Amma bir şey deyim, onun dünəni də, sıraya gündə, aynı ikisi də, üçü də bizi tez-tez gəlib baxıb gedirlərdi. Onlar bilər bunu, yadlarına düşər. Gəlib baxırlardı, biz neçə nəfəri sayırlardı. Milis maşınında gəlirlərdi, baxırlardı. Kim? Gedirlər. Kim gəlib baxırdı? Və
mən bilmə, milis formasında, milis paltarında gəlirlərdi bizim yanımıza, baxırlardı, bizə sayırlardı, baxırdılar neçə nəfəri, nədir, qayıdıb gedirlər. Təxminən ayın 3-ü idi ya 2-si idi. Lənkərandan bir avtobus gəlirdi, Bakıya gedirdi. Bizim uşaqlar onları saxladılar. O gəlib gedəni saxlayırdılar, baxırdılar, kimlər var içərisində. Bizə belə bir göstəriş vermişdilər ki, ola bilər o adamlar belə avtobusların içərisində gələr, surətin adamları, yoxluyun, baxın. Biz baxırdıq o adamlar, maşınlara, amma biz onlara 2 dəqiqədən artıq olmurdu ki, saxlayaq. Allah görür, 2 dəqiqədən artıq olmurdu. Bir dəfə avtobusu saxladıq, onun içərisindən o başın bir adam, oğlan çıxartdı çölə. Hələ biz onlara hələ yoxlamaq, hələ girməyib içəri uşaqlar. O, bilmirəm, niyə görəsə, o bizi çox pis söydü. Belə bir söydü ki, siz Elçibəyin itləri, sizin vaxtınızda çox az qalıb, sizə bu yaxınlarda görərsiniz axırınız. Belə bir söz işlətdi. O Rafiq Günəşov dediyim, o Axsulu oğlan, avtomat silahla, əgər bəlkə də kimsə onu tutmasaydı, bəlkə də içəri atardı. O əvvəl təkər aşağı, amma təkərə yox, maşını, sonra da göyə atəş açdı. Dedi ki, imkanım olsa səni gülləliyərəm, o adama dedi. O adam da sözünü kəsmədi. Dedi, baxarsınız, sizin axırınızda, mən bunu deməkdə odur ki, onlar bilir, elə bir ki, bilirmiş onlar ki, doğrudan bizim axırımıza 2 gün qalıb, 1 gün qalıb, Əliyev gəlir. Elə bir ki, bilirlərdi, biz onu bilmirdik. Biz qanışdırdıydıq, heç bir... Qananlar o vaxt qanırdı ki, Heydər Əliyevin gəlməyi nə deməkdir? O vaxt qananlar qanırlarmış ki, o vaxt gələcəklər. Yenə deyirəm, polkovnik, sonra bildim mən o polkovnikdir. O adam da tez-tez gəlirdi özünün maşınında, şəxsi maşınında gəlirdi. Arada belə bizə su gətirirdi. Belə bidonlarda bizə su gətirirdi, verirdi uşaqlara. Özün oranın adamı kimi, ələtin adamı kimi göstərirdi. Elə ki, güya oradan. Sonra mən, deməli, avtobusa yığdım uşaqları, avtobusu göndərdim, getdi. Getdi, üstündən bir yarım saat keçəndən sonra o silahların hamısını yığdılar o şey, nədir bu, Moskviçə. Moskviç, tumba Moskviçə. Pekab. Ay sağ olsa, ona. Gəldik, bizi saxladılar Qaradağ postunda. Saxladılar, yox. Onlar uzaqdan, 1 kilometrdən mən gördüm ki, onlar bildilər ki, biz gəlirik. Daha doğrusu, onlar bildilər ki, mən gəlirəm, silah da məndədir, hamısı. Çünki nə qədər orada onların yanında milis var idisə, sonra hərbiçilər var idisə, haradasa 15-20 nəfər bizi belə əhatə aldılar. Saxladıq, mən saxladım maşını, düşdüm maşından, gördüm avtobus, bizim avtobus uşaqlarla keçib, o postu keçib Bakıya tərəf. Haradasa 100 metrə qabaqda saxlayıblar, onlar da gözləyirlər. Mənə apardılar içəri, maşını çəkdilər arxaya, silah səndədir, hə, hamısı dedim, bəli. Qaldırdılar məni 2-ci mərtəbəyə, o postun 2-ci mərtəbəsinə. Mən orada, sonradan indi bilirəm, indi bu yaxınlardan, bu 1-2 aydan, 3 aydan bəri danışıqdan, şəkilindən bildim ki, o Dadaş Rızaevdir, mayor, general mayor idi. O vaxtı oturub, əyağını qoyub əyağın üstünə. Bala, o silahları neynirsən ki sən? Dedim ki, heç nə neynirəm ki? Dedi ki, bəs hardan gəlirsəm? Dedim, bilirsiniz hardan gəlirəm. Hara gedmək istəyirdin ki? Dedim, silahları hardan götürmüşəmsə, biz də o silahları
en hissəli, o nömrəli, o bayılda aşağıda hərbi hissə var. Oradan vermişdilər. Bildim, birinci o meçidin yanından. Bildim. Etiş o yerindəmi? Sağ ol. Dedim ki, mən ora aparıb hardan götürmüşəm, ora təhvil verəcəm. Bəs niyə vuruşmadınız? Dedim, kimlə vuruşacaqdım öz xalqımla? Mən vuruşmuşam. Mən Qarabağda vuruşmuşam. Amma mən burada vuruşmağa gəlməmişəm ki. O qara adam dedikim, o qara arıq adam gördüm ki, mən dedi ki, düzdür bala. Onda bildim ki, o polkovnikdir. O paltarını dəyişmişdi, polkovnik idi. Sonradan dedilər ki, o Bakı polis idarəsinin rəisidir. Yerləşirdi içəri şəhərdə. Məni mindirdilər maşına. O pikap Moskvişdə arxadan bir milis işçisi idarə elədi. Gəldik. Bir dəqiqə mənə rəhbər bəy. Ələtdə sizə nə göstəriş verilmişdi? Qayda qələtə görə elə. Sonra niyə döyüşmədiniz? O Dadaşızeyev sizə əla sual verib. Deyib, niyə döyüşmədiniz? Kimdən döyüşmək qardaşınız? Yox, biz kimdən döyüşmək? Onda niyə getmişdiniz ora? Biz kimdən döyüşmək? Bizi göndərmişdilər ora ki, Surət Hüseynovun uşaqları, hərbiçilər, gələcəklər avtobusla mı, gələcəklər hansısa maşından yoxlayın, tutun onları. Biz döyüşməyə yox getməmişdik. Heç bizim döyüş, sən deyən, o geyimimiz də ilə yox idi. Başımıza kaska qəzi qamışdan bağlamışdı. Səmidov, bəli. Qardaşım, bu toyuq deyil, bu dövlət çevirşeyləyən əli silahlı quldurdur. Yüzə onun üstünə apar, gətirin. Avtobusdan gələndə bəyəm onlar rəqs eləyilə gələcək. Lahabı silahlıdır da. Sən döyüşməyəcəkdinsə, sən atmaq ona hazır deyilsənsə, bu sənə aynanım qardaşındır, mənim millətimdir. Bu adam dövlət çevirşeyləyir. Ona nə deyəmişsiniz orada, başa düşmək? Birinci bizə göstəriş necə verilmişdirsə, mən onu elə icra eləyirəm. Mən də onu deyirəm, göstəriş isə kim və necə verilmişdir? Göstərişi mənə vermişdilər ki, siz orada əvvəl heç bizə demədilər əvvəl oraya gibi. Bizə deyirlər o meçidin yuxarısında sıldırım qaya var. O qayanın üstündə bizə dedilər ki, qurun plamiyotuzu burada diyanın, buradan adam keçməsin. Belə bir. Sonradan bizi göndərdilər Ələtə. Bizə Ələtə gedəndən sonra mən sizə inandırıram ki, ona görə mən deyirəm ki, bizi görməyə heç kəsin gözü yox idi, bizi heç kəs, heç adam yerinə sayan yox idi o vaxtı. Mən belə deyirəm. Çünki bizə göstəriş verilməmiş deyilər. Bizə dedilər ki, Surətin adamı buradan gələcək, adamlar buradan gələcək. Kim? Siz əmri kimdən alırdınız o vaxt? Bu ələtdə kim rəhbər eləyirdi? May ayının 28-ci ya 29-u mülkü paltarda 3 nəfər adam idi. Mən onların heç birini tanımırdım. Tanımadığın adamdan sən necə əmr qəbul eləyirdin? Yox, deyəcəm. Bizi yerləşdirdilər o dediyim o hərbi hissəyə. Dənizin yanındakı hərbi hissəyə. Kim yerləşdirdi? Mən yadımdan çıxıb adı nədir? Mən kimin göstərişinə gedmişdim ora? Mən onu soruşuram. Məni Sabirabaddan göndərmişdilər ora. Ki, get səni qarşılayacaqlar orada. Mən belə gəlmişdim. Mən öz uşaqlarımız, rəhmətli Səmid müəllim, icra başçısı, Qiyas bəy. Rəhbər bəy, siz bilirsiniz də, o 4 düyün hadisəsi başlayanda mənə artıq oyundan kənar vəziyyətləriymiş, mənə salam verən də yox idi. Sizi kim göndərmişdi Sabirabaddan o hadisəyə? Səmid müəllim rəhmətli. Rəhmətli Səmid müəllim var orada. Sonra... İcra başçısı. Onun icra başçısıydı o? Onda icra başçısıydı. Mən də kənd səviyyəti işləyirdim. İcra başçısı işləyirdim mən də. Yox, bir dəqiqə. Əsgər müəllim axı cəhbənin vaxtında qoyulmuşdu. Səmid müəllimin yerinə əsgər əsir o gətmişdilər. Ola bilməz ki, 4 iyunda Səmid müəllim icra başçısı deyildi. Elə deyil? Bəlkə də. Bəlkə yox,
Mən Bəlkə oran yox, əsker o vaxtı Əbülfəz Elçi Bəni hakimiyyəti dövrünə gətirdilər, Sabirabadda yeni icra başçısı təqdim elədilər Mədəniyyət evində. Xatırlamırsınız onu? Hətta orada mənə bir minnətdarlığı bilmək istədi, dedi mənim xahişim adımın çəkib, allandırma. Bu vəzifə təyinatında mənim rondadım yoxdur. Bəli, Şahin bəli. Şahin yaymayın burada. Bəli, bəli, əsker Əskərov idi, bəli. Əsker Əskərov idi. Sizi kim göndərdi? Səmit mənim göndərmiş sizi demək. Məni, bəli, mənim cəbhəçilər. Əsker Əskərovla mənim elə bir... Oldu. Elə bir yaxınlığım olmayıb mənim. Demişlər, gedin, sizi mənə kim başlayacaq? Get hara. Mən o vaxtı cəbhəçi idim. Mən cəbhəçilər hara deyəsəydim, mən oraya gedib. Oldu, getdi, sizi kim qarşıdırsa hara göndərmişdilər. Dedi, get, sənin kim qarşılayacaq, harada qarşılayacaq? Bizi belə hara dedilər, orada maşınla gətirdilər. Sabirabaddan 3 ya 4 nəfər idi biz onu. Qalanları ayrı-ayrı rayonlardan idi. Biz gəldik ora, orada kazarmaya. Biz bir gecə qaldıq orada. Səhəri günü tezlərlə geyindirdilər, dedilər ki, geyinin paltarı. Geyindik paltarı. Sonra bir hərbiçi, böyük leytinant gəldi, baxdı, biz düzülmüşdük belə ola həyətdə, dedi ki, baxdı, dedi, kim müharibədə olub, dedim mən, uşaqların hamısı müharibədə olmuşdu. Orada nə üçünsə, nəyə görəsə məni seçdilər orada böyük. Dedilər ki, bu adamı eşidəcəksin, hamısına dedilər ki, bu adamı eşidəcəksin, başlısın. Mindi 2 dənə avtobus, ya 3 dənə avtobus. Hardasa 187 nəfər adam. Gəldik Ələtə. Ələtdə bizə daha heç kəs yaxınlaşmadı bəy. Mən sizə deyim ki, o bir həftədə bizə heç kəs yaxınlaşmadı. Bizim tərəfdən. Ki, bizə kimsə göstəriş verə. Heç kəs yaxınlaşmadı. Məsələ bu da xəyanət beləmsə olur. Əlaqə, Siviyyəcruz demişlər, olmur. Komanda belə olmur. Əskər qarı başlı-başlı bir nəyə nəyəsən? Mən ona görə sizdən soruşuram ki, niyə görə bizi görməyə gözləri yox idi? Biz o uşaqlar deyərlər, Xalid Qürbətov, Rafiq Günəşi, o uşaqlar deyərlər sizə ki, biz torpağın üstündə yatdıq o 7-8 günü. Torpağın üstündə yatmağa yerimiz də yox idi. Qalmışdıqda yatmağa yerimiz də yox idi. Qardaş, hələ də başa düşmürsünüz. Əbülfəz Elçi bəyin inandığı adamlar onu satmışmışlar. Ona görə o müdafiəni təşkil edən, üsyançılara qarşı ciddi, qətiyyətli mübarizə adam olmayıbdır. Sənə əgər 1000 dənə əsgər, 1 milyon əsgərin olsun, əgər komanda verən yoxdursa, idarə edən yoxdursa və əlaqə yoxdursa hərbistlər arasında, sən 10 nəfərə qarşı da döyüşə bilməzsin. Bu elementar şeydir. Dadaş Rzeyev əvvəlcədən Rus tərəfindən hazırlanıb, Elçibəy hakimiyyətə yerilmiş bir figur idi, axıra qədər oyunu oynayıb, kişi kimi, halal olsun. Biz, doğrudan mən onu bir iki dəfə orada sual verdim uşaqlara da, uşaqlar da məndən soruşurdu. Əgər biz atışma olarsa, döyüşərik, vuruşarıq onlarla, kimi deyirdi ki, hə, kimi deyirdi ki, yox. Mən dedi, öz yoldaşlarıma, hansı ki, Erməniyə qarşı vuruşmada olmuşam bir dəstədə, mən onlara qarşı, indi biri burada vəzifə istəyir, kim niyə görə, biz ona görə vuruşmalıyıq bir-birimizlə. Soruşurdular ki, bəs niyə gəlmişik onda biz bura? Gəlmişik. Və ola bilər ki, heç onlar bizim yanımıza bura gəlməz. Bəzilərin çox bəsirəsini edirlər ki, vəzifəmizi yerinə getirdik. Mən çalışıram ki, peşəkar TV proqramları, televiziya proqramları aparaq. 3-cü ildən danışıq. Televiziya proqramları... Onda belə idi, belə fikrimiz belə idi ki. Bu da televiziyadan sizin danışmanınız var. Bir dənə ki, Erməniyə qarşı. Biz öz fikrimiz. 5 saat, 5 saat, 6 saat da var. Təbii ki, təhkib dəyişməndə yenə bizdə biraz... Azərbaycan gəşliyində dostların bir aşağı səhvələrdə olar, qorxudurlar. Doğmada qardaşım, bu günün döyüşüdüyü bir səngərdə erməyə qarşı. Hər halda mən çalışacaq. Bu gün əgər mənim doğma qardaşım dövlətə qarşı çıxırsa, qaranlıq məsələ qalmasın və biz... Dürülməlidir o, məhv edilməlidir. Necə var, mən bir səngərdə olmuşam deyə, o mənə atacaq, mən onu yatmayacaq. Bu da onu göstərir ki, sizi o səngərə, həmin o postu aparana qədər sizinlə psixoloji hazırlıq keçməyiblər, sizi hazırlamayıblər, bunu da qəstən eləyiblər. Yoxsa necə var, üstümə gələn qardaşım əli silahlı gəldi, gəlir mənim hakimiyyətimi devirməyə, dövləti devirməyə. Nəticə nə oldu? Qardaşınızı atmadınız. Nəticə nə oldu? Nəticə bu oldu ki, bəy, üstündən bir 5-6 gün sonra, indi mən bu söhbəti qoyub başqa sizin söhbətə görə. Mən Sabirabadda olanda, surətin, bilirsiniz, eşidiniz, siz onda yəqin Bakı deyiniz, ya haradasa.
Surətin adamları adından, uşaqları adından, bizim öz Sabirabaddan olan uşaqlar, bir iki Qaralar kəndindən var idi. Bir iki nəfər də Surətin adamı deyib Sabirabadın içərisinə gəlib girdilər. İcazə vermədilər mənə ki, mən onları tərk silah eləyim. Dedilər ki, sənin onlarla işin olmasın. O uşaqlar da sonra sizin gedib həyətdə silah attılar. O getdilər bizim Surda mostunda. Gecə saat 2-də mənim ailəmə hücum eləmişdilər. Gecə saat 2-də. Bilirəm. Mən sənə onda bəli, bilirəm. Onu bilirəm. Gecə saat 2-də. Onda gəlib bizim Surda körpüsündə silah atmışdılar. Kimdir cəbhəçilər? Onların arasından sən tanıdıqların var? Bəli, birim yaxşı tanıyıram. Onların dördü bilirsən də ölübdür. Mən onları axtarıram. Mənim evimə həmin gecə silahla hücum edən o gədələri axtarıram. Xahiş edirəm, onların soyadları mənə çatdırarsınız. Bundan sonra bu verilişdən sonra deyə mən Olur. Sizə göndərərəm ki, hansı kətdə nə kimi. O adamları mən yaxşı tanıyıram bəy. Sonradan da heç icazə mənə qoymadılar ki, o adamlarla mən haqqı. Nəysə, sonra söhbət eləyərik. Söhbət davam edəyik. Nəysə. Biz gəldik, bizi gətirdilər o polkovnik dedi ki, mənə dedi ki, sən apar bu silahları təhvil ver. Dedim boş. Gəldim. Mən üzr istəyirəm Ələk bəy. Mən bu günə qədər elə bilmişəm ki, mənim evimə o hücumu təşkil edən Surət Sörov olub. Gələndən sürə adamları olub. Amma son vaxtları dəqiqləşdirmişəm ki, o məsələni təşkil edən, bugün deputat kimi oturan Rüstəm Xəlilov var, ha. O, bilirəm, bilirəm. Bəli, o Gülabba Xəlilovun oğlu. Gülabba Xəlilovun oğlu. Bəli. O, Gorbaqovun küçüklərinin təşkilatçılığı ilə. Onun bir ağalı Xəlilov adı, gədə bir polis rəisi qardaşı var. Ramur Subovun yaxın dostu və ailə yaxını. Həm bu gədənin tapşırığı ilə Sabirabaddan və Şirvandan olan uşaqlar gecə saat 2-də mənim hamilə qadının sözüm eləyib. Onu mən evdə olmamışam. Sağlıq olsun. Davam edin siz. O gədələr idi ki, sonradan biz onlara qaldırdıq, qoyduq çiynimizə ki, buyurun, bu sizə. Bəy, çox şeylər var. Sağlıq olsun. Çox şeylər. Onların vəzifəyə, bizim uşaqlar o vaxtı vəzifəyə veriləndə deyirdim, axı ki, bu adamdan çox bizi söyən yox idi. 2 il bundan qabaq indi vəzifə verir su adamlara. Bizə deyirdilər ki, mən bilmirdim. Mən dedilər ki, yadındadır, filan ora sənə avtomat gəlmişdi bu qədər. Dedim ki, hə onu bu göndərmişdi. Yadındadır, sənə o vaxt sizin dəstəyə siqaretlər gətirirlərdi. Yadındadır, deyirdim, onlar hamısı Pənər Hüseynovgilin apardığı səhv kadr siyasətinin nəticəsidir. Bax, o adamlar idi. Onların bizi görməyə gözləri yox idi. Ona görə də bir gün içərisində Surətin heç ondan xəbəri yox idi ki, o uşaqlar gəlib bizim o icra hakiminin qabağında plaşatkada silah atırlardı. Biz uşaqlar gizlənib dayanmışdıq. Nədir o kinoteatrın içərisində gizlənmişdi ki, birdən görərlər bizi. Nəsə. Sağlıq olsun. Yenə atacaqlar silah. Tarıxmayın. Bir də o adamlar bizə güllə atsa, biz özümüzü öldürsək ondan yaxşıdır. Elə gəlsin. Dostlar, xahiş edirəm bu söhbəti mümkün qədər tez-tez paylaşın. Qoyun, daha çox insan o vaxtlar nə baş verdiyini bilsinlər. Bəli, biz o silahları apardıq. Orada mən apardım, təhvil verdim ora, polis idarəsinə. İçəri şəhərdə polis o məntəqəsi vardı, nə var? Hamısını yazılı surətdə nömrəsi ilə təhvil verdim. Gecə saat təxminən 11-ə qədər. 11-də mənim buraxdılar. Mənim orada yaxın qohumum var idi. Bu Bakı Soveti metrosunun yanında, İran konsulluğunun yanında. Mən o Moskvicə əyləşərək tək gəldim ora. Gecəni qaldım. Oradan zəng elədim qardaşıma. Səhəri qardaşım gəldi başqa maşınla. Gəldilər məni, oradan götürdülər. Moskviçi də mindim, gəldim Qaradağ postunda. Keçəndən sonra Ələt postunda apardım, təhvil verdim o adamlara. Kimdən, kim ki? Onlar məni gözləyirdilər orada. Gözləyirdilər. Apardım, təhvil verdim, gəldim evimizə. Bu
bu tarafı. Bu ya işin bu tarafı. Kaldı ki asablaşmaya böyle şeylere göre bunlar əsəbləşməmək, bilirsiniz, nətərdir? Əsəbləşməmək, əziyyətin yerdə qalanda əsəbləşməmək olmur da. Əziyyət çox əziyyət. Biri var sənin bu borcun, nə borcu? Hərbi borcun. Mən axı heç hərbiçi də olmamışdım. Mən ticarətçi adam idim, mən heç hərbiçi, heç mən avtomat görməmişdim. Mən gedib quş tüyələrinə mən Ağdamda torpaq qoruyurdum. Bunun əvəzində məni görməyə gözləri yox idi. Elə onu indi bilinir ki, niyə görə? Bu kimin işidir? Niyə görə biz cəbhəçiləri görmək? Biz onların həbsi gəlmişdik ki, bizi görməyə gözləri yox. Davam edin. Mən əsas bəy, bu işləri əsas bu haqda danışmaq istəyirəm ki, Elbrus Mustafayevin sözlərində belə çıxırdı ki, arxadan güllə atırlardı, kimisə atırlardı. Qatır Məmmədə, sonra Şuşada Rəhim Qaziyevə. Düz Şuşada mən olmamışam, bəlkə deyil olub, amma Qatır Məmmədə atılan güllələr o ya boş şeydir, onlar yalan düzdür. O uşaqlar uçan qarğanı, saxsağanı göydə vururlardı avtomatla, quş tüfəyiylə yox. O uşaqlar, hansı ki, onlar... Siz Elbrus Mustafayevin dediyi adamı tanıyırsınız, Maştağıdan olanı? Bəli, tanıyıram. Mən onu birinci dəfə mən sizə dedim axı ki, Məştağadan Əhməd Ağa adında bir oğlan var idi. Sonradan o mənimlə Xoramurt məktəbində, Xoramurt kəndin yaya qədər qoruduq o kəndi, o da mənimlə, ondan başqa da haradasa bir 14-15 nəfər tək məktəbdə, ikinci mərtəbəsində Çeçen o iki, o deyir 5-6 nəfər Çeçen, xeyr, orada 2 dənə Çeçen var idi. Biri miniya düşdü, o artizan quyuları idarəsinin yanında Paz 66 maşını var idi, səhər-səhər bizə yemək gətirdi, tezlərindən bizə yemək gətirdi, qaydanda düşdü miniya. Biz getdik, mindik maşımızı getdik, gördük ki, yazığın ayağının biri buddan kəsilib qalmışdı maşının qapısının üstündə. Motor hissəsi yox idi, maşının motor hissəsi. Özünün də bəri buradan bədəni də düşmüşdü yerə. Onu biz apardıq Ağdamın xəstəxanasına, orada rəhmətə getdi. Sonra ikinci Çeçen oğlan İbrahim adında onu götürdü, onun cənazəsini götürdü, apardı evlərinə, o Çeçenistana. O Çeçenistanın Açıqoy Martan rayonundan idi. Onun şəkilləri, onların ikisinin də şəkilləri var məndə. Çeçen xalqı həmişə Azərbaycan xalqı ilə dar gündə bir yerdə olub, buradan da bütün Çeçenləri salamlayıram. Bəli. Bir şey də var idi. Mən ona qədər 92-ci ilə qədər 3-4 dəfə döyüşdə olmuşdum. Amma mən onlar mənim yanıma gələndən sonra mən onlardan çox şey öyrəndim bəy. Tək mən yox. Yağub Rzayevdə. Yağubun yanındakı uşaqların hamısı da o Çeçen oğlandan onlardan, o iki nəfərdən çox şeylər öyrəndim. Məsələn, mən elə deyirəm buradan ki, məsələn, biz o vaxtı çoxlu su içmək, qaçanda çox istəyir adam çox. Bacardırcan çox güllə əvəzinə biz su götürürdük özümüzlə. Amma o bizə öyrətdi ki, xeyr, o qədər su lazımdır. Onu balaca flakonlar, pensilin şüşələri olurdu, yadınızda olar, pensilin şüşələri belə. Onun içərisini yaxalıyırdı, tökürdü o izə, içərisinə su doldururdu, rezinlə bağlayırdı, sonra sapla tikirdi bədənlə. Lazım olanda açırdı, dağıtıb dırırdı, içirdi, məsələn o qaçanda, qabağa qaçanda, hücuma keçəndə. Biri var, çox adam böyük su aparırdı, böyük su qabları, o qum-quma deyirlərdi hərbiçilərdə. Onları biraz içirdi, apara gücü çatmırdı, atırdı o ana. 10 dəqiqədən sonra su lazım olanda cümürdü uşaqların üstəki, tez ol suyu verməyə ölürəm susuna. Amma onlar bizə öyrətdi onu, bir. Öyrətdi bizə ki,
sapaç, büyük sapoklar lazım diyor, ağır sapoklar. O bize idman tapçıkaları giyindi, örgetti ki biz böyle giyinse daha güngül olar. O çok şeyler örgetti. O gece biz nece o lazerli görüntülerden, gece görüntülerden nece korunak, onları örgetirdi bize. Onlar ele təlim görmüş uşaqlarıdır. Bu bir. Birden yadımdan çıkar bey. Ben yaddaşım o kadar olmur. Biz sonradan indi bu işler bu kalsın. Esas ben o yadıma düşmüşken böyle diyeyim. O Etibar Məmmədov'un dəstəsi deyirlərdi. 120 nəfər, 130 nəfər onlardan danışım. Biz oradan ben Qatır Məmmədin yanından mən onunla sağallaşdım. O Tahir, Molla Tahirə görə tək mən yox. Bir dəqiqə özür istəyirəm. Əzizən vətənlər, dəyərli dostlar, xahiş edirəm bu söhbəti paylaşın. YouTube-da bu işarəni vurmayanlar bir dəqiqə vursunlar və paylaşım eləyin. Facebook-da, Adnan Karaçıq'da, Kontakt'da, bütün şəbəkələrdə. Bu gün daha çox Azərbaycanlı deyilənlər eşitsin. Davam edin Mirəli Bəbə. O Molla Tahir'in işlerinden sonra, o gördüğü, orada geçirdiği ameliyatlardan sonra biz Tahir kimdi? Tahir, Molla Tahir dedim ben geçen defa size demiştim. O Gəncədə yerleşen İmam Hüseyin Mescidinin axundu. İcazə ver, onu siz görsəz tanıyarsınız mı yüzden indi bu adamı? Neden işte? O benim yanımda orada neçə gün. Ben geçen defa o kadar demedim ki. Ben dedim yəqin ki o. Elbette ben onu... Bir dakika, ekrana siz bakın zahmet olmasa. Azizən vətənlər, indi siz de ekrana dikkat edin, görün bu adam həmin adamdır yoksa yok. Trak eyliyəsiz olsam da, gələsiniz, baxasınız, görəsiniz və Azərbaycan dövlətinin ucaqamətli, eyyətli, şücaqamətli, gəncəsiniz, boyu olardı. Biraz da bəlkə də əbada əbada mən onu harda görsəm tanıyaram. Səsi tanış gəlir sizə baxın. Səsi də tanıyaram. Səsi də tanıyaram. Özü də. Özü də. Uca deyin. Buyurun. Bu adam indi görürsünüz də nə qədər fakta düşürsünüzsə mıncıq kimiyə gəlir hamısı? Əsən vətənlər, o vaxt gedib bu adam Heydər Əliyevin gəlişini hazırlayırdılar, təxribat öyrədirdilər cəhbədə. Bugün də oğlunu uca qamətli İlhamə Ləbbey deyin. Baxın, həmin adamdır. Davam edin. Əsən vətənlər, dəyərli dostlar, söhbətimizin birinci hissəsini dinlədiniz və özünüz şahid olduğunuz ki, döyüşçü qardaşımız bugün Gəncədə axund kimi fəaliyyət göstərən o məşhur Tahiri tanıdı. Həmin Tahir 10 iyul Gəncə hadisələrində bir daha başda iştirakçıdır. Orada obyektiv bir araşdırma aparırsa, siz özünüz hamı şahid olacaqdır ki, orada o adamın barmağı var. Allahın indi ədalətinə baxın ki, orada öldürülən polkovniklərdən biri bu Tahirin qardaşıdır. Rəhmətli deyiləcə o yaxşı insanıymış. Və bu Tahir ilə də heç bir vaxt danışmamış. Fikir verin, hələ 1992-ci ildə bu Tahir gedib bir Ağdam cəhbəsinə rəhmətli Yaqub Rzayevin, Qatır Məmmədin dəstəsində xəncər əlində Mirəli Əhbər bəy bundan əvvəlki söhbətlərin birində demişdi. Döndərə baxa bilərsiniz, o video bizim kanalda saxlanılır. Deyim, mən belə dedi ki, mən girdim içəriyə, gözümü xəncərlə bir əskəri belə dürtməliyə ki, deyəm, kimə işləyirsən, kimə işləyirsən. Bax, budur. Necə ki, bütün bunlar araşdırıb ortalığa çıxmayacaq. Necə ki, bu adamlar öz cəzalarını almayacaqlar. Qusuluşumuz yoxdur. Ona görə mən burada baxıram bəziləri, bu keçmişi nə müzakirə edirsiniz, bu nəyə lazım deyənlər, qətiyyən narahat ol beləmiyin. Heç kəs bizi yolumuzdan döndürə bilməyəcək və biz bu araşdırmaları həm o vaxtdan, həm bu vaxtdan davam edəcəyik, mütləq. Mən başa düşürəm, bu hadisələrin belə açıq şəkildə müzakirəsindən çoxları vahimiyyə düşüb.
həm müxalifətdəkilər bəziləri, həm hakimiyyət bütövlükdə. Və bunun da səbəblərini çox tezliklə biləcəksiniz siz. Çünki adamların hamısının vətənin satılmasında əlləri var. Başları qatışıb hakimiyyət davasına, hakimiyyətə gəlmək üçün torpağı satmaqdan belə imtina eləməyiblər. Bütün bunlar hamısı heydərizm siyasətinin mahiyyətindən xəbər verir. Ona görə də, əziz dostlar, əziz vətənlər, bu verilişləri mümkün qədər çox paylaşın. Mən indi qutarandan sonra bu veriliş, bunu yükləyəcəm, həm də YouTube kanalda siz izləyəcəksiniz. Bunu çox tez-tez paylaşın ki, xalqımız inansın, öz gözü ilə görür, bax, faktora inansın ki, hansı təhlükə içərisindədir. Biz olduqsa zəifik. Mən bunu istəyirəm, özüm də etiraf edəyəm, bunu siz də bilərsiniz. Hakimiyyətin qarşısında bir çox zəifik. Həddən artıq zəifik biz. Bizim televiziyamız yoxdur. Bizim qəzetlərimiz yoxdur. Biz insanların beyninə təsir edə bilmirik. Biz gənclərimizin beyninə girə bilmirik. Niyə? Çünki bağçadan başlayırlar, orta məktəbdən başlayırlar, ta universiteti bitirənə qədər, magistraturanı, doktoranturanı qutarana qədər bizim gənclərimizə Heydər Əliyev haqqında şeirlər və nağıllar öyrədirlər. Müasir tarix adı altında gəncliyə nağıl öyrədirlər. Heydər Əliyevin intriqaları, İlham Əliyevin sərsəmləmələri elm adını öyrədirlər onlar. Uşaqlarımızın beynini yoyurlar. Ona görə də biz gecə gündüz işləməli, təbliğatımız deyəməməlidir bir gündə. Məhz buna görə bu son vaxtlar, bu oyunuz uğurduqda düşüblər mənim üstümə yalan, böhtan, orada bir səs, burada bir səs. Mənası yoxdur. Heç kəs qarşımızda ola bilməyəcək. Mən elə, ay nə bilim, filan klan adamı, filan mafiyan adamı. Nə deyirsiniz deyin? Deyin, amma burada gördüyünüz bu informasiyanı yayın. Biraz da bu informasiya, səhvindən bu toxumlar siz görəcəksiniz. Elə yaxşı görəcək və artıq görməkdədir. Bir payız axşamı, axşam saat 7-dən sonra o göyərən meyvələr ki var, yetişəcək. Onda siz görəcəksiniz ki, nələr baş verəcək Azərbaycanda. Biz belə həyata layiq deyirik. Biz bundan gözəlinə, ləyəqətli həyata sahib olmalıyıq. Bunun üçün nə etməliyik? Hakimiyyəti dəyişdirməliyik. Və mən istəyirəm, hamınız biləsiniz. Çox tezliklə eləm, Əliyev hakimiyyəti gedəcək. Hamınız hazırlaşın buna. Hazırlaşın. Xüsusilə də Rusiyada və Avropada fəaliyyət göstərən iş adamları. İndi də mən hamıya xəbərdarlıq edirəm. Bu günləri bu ağır daşın altına və tezliklə Azərbaycanda baş verəcək hadisələr nəticəsində indi hakimiyyətdə olanların sabotajı nəticəsində Azərbaycanda baş verə biləcək problemlərin altına çiynin qoymayanlar, gələcəkdə Azərbaycanın yeni hakimiyyətindən mən şəxsən o hakimiyyətə ictimai təsir mexanizmlərini çalışacaqam, əlimdə saxlayam, bəhrələnə bilməyəcəklər. Görürsünüz, bir dənə YouTube-u üç ayağa bağlatdılar, bizim nə qədər təbliğatımıza zərbə vurdular. Görün, indi belə bir televiziya Sputnikdə olsaydı, nələr eləyərdik biz? Hələ də gözləyirsiniz. Nə gözləyirsiniz? Kimi gözləyirsiniz? Başa düşmədim. Mən ağıtlı olan deyiləm. Mən seyri subuğum yoxdur ki, birdən qaldıram, yendirəm. Bitsin hər şey. Hələ verməsək, bu problem həll olmayacaq. Amma çox tezliklə, çox tezliklə hakimiyyət dəyişəcək. Qarabağı mütləq azad eləyəcəyik. Və heç bir muxtariyyətdən söhbət gedə bilməz, əli silahlı bir nəfər də qeyri-qanuni əli silahlı adam Azərbaycan torpağında qala bilməz. Ya o yerin altında olmalıdır, ya da sərhəddən kənarda. Və Azərbaycanın qanunlarını əməl edən, milliyyətin anası olmayan hər bir vətəndaş Azərbaycanda sadəcə çox olan, istənilən türk qədər hüquqlara malik olmalıdır. Və biz bunu təmin edəcəyik inşallah. Narahat olmayın. Dostlar, artıq gecdir Bakıda saat 1-ə işləyib 2 dəqiqə. Gecəniz xeyrə qalsın. Haqqınızı halal eləyin. Və bu baş verən hadisələrə qətiyyən fikir vermədən yola davam. Gecəniz xeyrə qalsın. Yuxunuz şirin olsun. Özünüzü qoruyun ki, sabah yenidən görüşə bilək. Sağ olun.